Bəsdir də əzələvi göstərdin də cəmaata da. Ey belə. Hə? Kamera çəkilməmişsən. Biabır eləyəcəm səni. Bu dünəndən razıymış ki. Bu qaqaşa abunə olarsınız. Kanalımın adını deyək, abunə olsunlar. Kanalı şərhlərdə atacağım kanalı, abunə olarsınız. Belə də, deyəcəksə mikrofon verin mikrofon. Siz də əgər belə bicepslərə sahib olmaq istəyirsinizsə, YouTube kanalıma abunə olun. İdmanla bağlı videolar paylaşır. Düzdür, baxmıram mən, məlumatım yoxdur, amma yəqin ki, faydalı şeylər olar. Məsələn, mənim kanalım faydalı məlumatlar şeyində deyil də. Yəni, ancaq boş bekar adamlar mənim kanalımı izləyir. Necə deyim, elə bir, məsələn, yemək yeyəndə izləyə bilər mənim kanalımı və yaxud da ki, nə bilim, tutaq ki, məktəbdən gəlib dərsini oxuyub qutarıb, bir 5 dəqiqə dincəlir, onda hə, kanalımı izləyir. Yəni, informasiya sıfırdır məndə. Heç bir şey, əksinə olan qalan informasiyanı da itirirsən mənim kanalımda. Amma sənin kanalında yəqin nəsə öyrənərlər. Məndə məlumatlandırıcı da üstəlik də yaya çay qalmış, kanal birdən partladı. Necə partlayıb? İnsanlar yaya hazırlaşır axı, fit bədən istəyir də. Misal üçün idmanla maraqlanırlar. Yaya hər ərəfədə belə olur. Kanal birdən 300-400 baxış yığdı bir ayda. Bəli. Organik ha, yəni heç bir reklamzad olmadan. Heç bir reklamzad olmadan. Nasıl ki pul yerik. Bu qaqaş YouTube kanalın var sənin? Bunda yoxdur. Bunu yenə də ataram, abunə olun, bəlkə gələcəkdə. Kurye işləməyimizə baxmayaraq, kurye işləməyimizə baxmayaraq çox fitnesslə məşğul olan zallarda müəllimlər vardı. Ağızlarına gələn danışırlar. Mən onlardan çox bilgiliyəm. Atacam, paylaşacağam bunu. Sonra demək ki, sonra gecə saat 3-də mənə zəng eləmə ki, sil o videonu. Mən özüm video paylaşan adamım, mən kompleksiz adamım. Ya yox, məndə milyonlar izlənir. Sonra gecə ilə yığmaya mən. Milyon izlənir, bir avro onlar da ölkəyə. Gecə Zahmet elə paylaş getsin. Acı Paylaşan ama belə də paylaş. bunu böyük ekranda paylaşacağam. Bunu senzura qoyarsan da yapım pornolarında olur senzura. Orada deyəsən şey şillə salam. Mədəniyyətim var. Deyəsən ki şey şillə salam. Üzün yapım pornografiyasındaki kimi buruluş eləmək, senzura eləmək lazımdır. Telegram kanalı. Birazdan bir dənə qaqaş gəlir, deyir ki şeydir. Mənim mopedimi şeyə çəkəcək. Qısa metrajlı filmə. Gör nədər aşağı müddəlidir ki, bunun mopedinə qalıblar. Çəkən oğlan rolundadır da qaqaş. Nə çəkən? Əziyyət çəkən ata rolu. Rol belədir. Mən dedim Allah gəlin olmasa mənə çəkin də. Əziyyət çəkən ata mənəm, misal belə. Olar hə. Bu əziyyət çəkən ata budur, yoxsa sənsən? Mənəm. Bu da məndən bərabər əziyyət çəkir. Bu da məndən bərabər əziyyət çəkir. Quşlar sıx batırıb ya. Ağzının altını saxlayıram, bildiyin sıx batırırlar. Bəlkə də o kişi özü tutur üstünə. Ala yox. İnsan sımağına oxşamır. Mən kəşfiyyatda olmuşam 052-də. Gecən də baxın. Güvənsiz. Allah bırak kes. Gecən də mənə zəng eləyib ki, bəs orada saxlamışam, döyüb çıxardıblar məni oradan. Həqiqi. Sən Uşaq yer tapamırdı özünə. Allah şeydən çıxartdı, orada dalaşdım da. Görmüşəm artıq. Nömrəm zadımı xiyar qopardır, mühafizəçi. Götürüb nömrəsini çıxardım gedib. Gör nə qədər bir insan düşüncəsiz olsun. Allah nəqliyyat deyə bu. Mən də minib çıxıb gedirəm, qaqaş arxadan çağırır ki, qaqaş. Deyirəm, bax, opsiyon mühafizəçi sən nömrəni çıxarıb. Deyirəm, Allah mən yolda tutulsaydı polislər, aparsaydılar şirafına ya. Necə olacaqdı? Nömrəni özün çıxar. Nömrəni bildiyin çıxardıb ki, gör mən bunu tapım. Bu məni tuta bilmir də həmişə. Mən bunu tapım, bu mənə desin ki, məhəllədə saxlama. Yarım saat ondan şey yapardım, mübahisə elədim də, yarım saat. Ki, bəs niyə belə eləyirsiniz də, yəni? Bunu paylaş hazır, bunu sırf... Paylaşacağım. Bu milyonlar bu problemi işıqlandırsın qoy. Deyirəm ki, ay kişi, bu məhəllə 25 dənə blok var. Yəni bu heç kimə maşatçılıq eləmirdi. Özü də qumluqda saxlamışam. Orada məştəğalları söz deyir. Məştəğalları demirəm. Maşatçılıq deyirəm. Ha. 25 dənə blok özü də qumluqda saxlamışam. Orada maşın da vermək olmur da. Yəni deyək ki, mən kimisə maşının yerində saxlamışam. O dedi, mən dedim, o dedi, mən dedim. Bu saat indi 100 kez zəng eləyəcəm. Deyəcəm ki, şeydə də 5 manat pul var. Səni şərləyəcəm. O əziyyət çəkən ata üçün olsun da onu paylaş.
Dedim ki misal sən girəcəksən, deyəcəm ki, var çoxda da 5 smartphone var idi, onu da götürmüsən. Kaşlıqda. Onu deyən kimi biraz tənqid. Kes adamı iç. Onu deyən kimi tənqid. Dedim mən Bax düz ikən necə səhv çıxdı bir hashtag-ən. yox, dedim ki, mən bu pisliyi eləmirəm də, yəni. Birincisi, bunu deməzsən belə. Yenə də mən polislərə məlumat versəm. İşverən də olsa yaxşı uşaqdır. Nəqliyyat vasitəmi götürüblər. Nəqliyyat vasitəmin nömrəsini götürüblər. Bu cinayət ya ki. Bu sən nə deməkdir? Resmatımı götürsə ondan yaxşı. Əziyyət çəkən ata kinosunda paylaşmır. Bir yemək podcast çəkə yazır. Gələ dəniz qırağında qəşəng. Allah işsən. Əgər bu videoya 250 like gəlsə, Azərlə gedəcək dəniz qırağına. 250 izlənmə gəlmir, 250 like. Yaxşı. 1000 baxış gəlsə 1000 baxış gəlsə. Azərin Ay yox, yox. Mən ümumiyyətlə bax izləyicilərə də demişəm. Mənim videom 1000-dən çox izlənsə o videonu siləcəm. Az adam izləsin. Mən o tərəfdarı deyirəm. İminli bax mənim insanlar axtarsın. bəli, 1000-dən az amma keyfiyyətli. Yəni 1000-dən çox izləndisə onu siləcəm. Düzü qayda zat çox pozuram da videolarda. O sözdən gəlib çağıracaq ilə gəl filan yerə, gəl bəhmən yerə. Ona görə 1000'dir. Bax 1000-i keçməyin. 999 izləndisə o çalışın 1000 olmaz. Sadəcə gedək dəniz qırağına, pomidor yumurta eləyək qəşəng. İnşallah. Eləyərik o. Həqiqi belə videolar gələcək. Qəşəng orada podcast çəkmək. Səni çağırmırıq. Sən YouTubersan. Abi yumurta ben yerim. Ancaq YouTuberlar. Kamera şey eləyə bilərsən. Bu Hə. da ehtiyac yoxdur. Kameraman kimi. Hə, bu 360 dəryə çəkir. Ha da belə də yumurta insan. yiyeceğim. Bu nə bilim, gəlsin nəyə gəlsin bu? Köməyə nəsə eləyər. Hə də yəni. Əlindən də bir iş gəlir. Pomidor zadı doğrayar, yumurtanı zadı. Doğraya bilirsən. Aşpaz əvəzi bu şey eləyər. Gələr bizlə. Bir Ha. Özdə video mövzusu da ki, Azər. Prosta avtobusla gələrsən də sən. Cəmiyyətdə motosiklet haqlıdır yoxsa maşın haqlıdır? Mən bir maşın sürən kimdə və motosiklet sürən kimdə ədalətli olacağam. Konkret motosiklet Ədalətə bax 3 dənə motosiklet sürən yığışıb. yəni maşın sürən də həm də maşın sürəm də onu da deyirəm. Bir maşınım olaraq da məsələn bütün gündə maşınla da yollardayam. Və motosikletlə də yollardayam. Mən ədalətli olacağam ki, Motorun bu vasitələrdə ən çox kim haqlıdır? Onda belə eləyək də. Maşın sürən Peymanla motosiklet sürən Peyman və mən də hakim olacağam. Özüm özümdən müzakirə apara Bəli. bilərəm. Ciddiyəm. Elə bir sənə 2 dənə videonu kəsəcək, birləşdirəcəyik. Bu videoya bax, bu videoya əgər 0 like gəlsə bu videonu paylaşacağıq biz. 0 əgər bir nəfər belə like eləsə bu videonu, o video gəlməyəcək. Məndə ki tərsinədir mənim kanalda. Maksimum mini də keçsə gəlsə, deydə bir nəfərə Əhməd 100 manat hədiyyə verir. Əhməd gün orada şey bəyənir də təsəvvür. Bir nəfər like. 0 like gəlsə deyiləm şey yoxdur. Heç yəni bəyənməsin videonu. Ay, mümkündür Orada öyle. ki, yəni məni qardaş, mən bağışlayın. sevirdi ya. Bağışlayın. Deməli bəyənirlər. Ona bir videoda 800, bir videoda 500, 622 min olan var İngilisdə. İngilislə video çəkdim. Yaxşıdır. Neçə ayda açmısan? İngiliz xeyir oldu. 2 saydı. 200 aya 22 min yaxşıdır. Shorts videosundan gəldi. YouTube'dan Shorts mən sənə sahibləri. əsas algoritmini deyim. YouTube'un algoritmini bax sən də qulaq as, gələcəkdə bəlkə YouTuber oldun. YouTube çəksin. YouTube'un algoritmi odur ki, Denəm. davamlı, bax məsələn hər gün video at. YouTube səni hamının qabağına çıxardacaq. Mən buna razı deyiləm. Niyə? YouTube indi davamlılardan çox keyfiyyətə fikir verir. Necə keyfiyyətə fikir Ya. verir? Ruhi Çenet 5 ayda bir dənə video paylaşır. YouTube'un Adamın kontenti o qədər keyfiyyətlidir ki, bir videosu 50 milyon baş. hə o 50 dənə dublyajda paylaşır onu. Ay deyirəm. sağ ol. Ondan da əlavə Mən sənə keyfiyyətli deyirəm videolar ki, çəkir. mən sənə deyirəm ki, Hə. YouTube'a əsas vacib olan keyfiyyət deyil. Kəmiyyətdir. Yəni ki, YouTube üçün vacib olan odur ki, pul İndi hazır qazandırsın kontent video. dəyişib Çünki hazır. sən pul qazananda YouTube da pul qazanır. Ona görə YouTube-a əsas odur ki, məsəl üçün 30 gündə bir var 30 video paylaşasan, bir də var 30 gündə bir video paylaşasan. Təbii ki, 30 gündə 30 video paylaşan adamın videosunu daha çox insana önərir. Çünki o bilir ki, 30 videoya gələn pul, bir video gələn puldan daha çox olacaq təbii ki. Çünki sən Mən tutaq də ki, yeni deyil, hazır. Yadımda Onu bilirəm hazır ki, gələn həftə bir dənə. mən bunu test eləmişəm. 2018-də mən bunu test eləmişəm. Dedim əziyyət çəkəcəm, gecə yatmayacağam, hər gün gələcəm, video paylaşacağam. Mənim videolarım izlənirdi, çəkir. Mənim videolarım izlənirdi, deməli hardasa girib o videolar çox izlənibdi, onu girib baxa bilməyəcəklər, amma 200-300 ortalamaq izlənirdi o dövrlərdə. Mən davamlı başladım videolar paylaşmağa. Hər gün amma, hər gün eyni saatda. Cəmi cümlətanı 5 video falan paylaşdım. Elə bil 17-ci vloq idi də o şey.
Elə bil 12-dən 17-yə qədər. 5-ci ya 6-cı gün davamlı şəkildə paylaşanda bir həftə tam olmamış başladı mənim bütün videolarım 30.000, 40.000 başqa insanlara fərqli. Köhnə videolarda ya. Çünki YouTube orada mən o Grafik. mən o görmüşdüm, test elədim, həqiqətən də işə yarayır yəni. Mən demişdim Azər. Peyman ki, Bax Azərin yanıldığını niyə deyirəm? Bax 2022-nin alqoritmi ilə 2026 fərqlidir. Niyə görə? Çünki insanlar konkret bir videoda çox qala bilmirlər. Məsələn, mənim odak sürəsi deyirlər. Mənim YouTube studiyama gir. Sanması da azalıb. Mənim YouTube studiyamda ən az bu dəqiqə 6-7 video var ki, hər şeyə hazırdır videonun. Sadəcə orada paylaş düyməsinə basmaq lazımdır ki, o video insanlara paylaşılsın. Yəni 6-7 video mən hazır qoymuşam ki ora. Sabah Allah eləməsin, nəsə problem olanda Buradan çıxın. 2 küçə sonra bir dənə bağışlayın. Gedin sağa dönün, ora çıxırsınız. Bəli, sağ olun. Bu binanın arxasında. Yəni Bəli, qabaqdan sağa. Yəni mən 6-7 gündə video çəkə bilməsəm, o videolar artıq öncədən elə depo kimi hazır qoymuşam. Paylaşılmağa qoyun. Hə, sadəcə bir dənə düyməni basıram, paylaşılır. Yəni hətta başlığı zada hər şey Bir hazırdır. Bax, Gəzər, sən çəkdiyin ərəfədə Azərbaycanda belə videolar çəkən yox idi. Üstəlik də ki, Azərbaycanda TikTok yox idi deyə. Məncə indi də yoxdur. TikTok insanlar İndi davamlı oxusama müddətini azaldır qardaş. İndi zəhmət olmasa bir dənə mənə YouTube kanalda ki, hal-hazırda ən az bu son 1 ayın içində video paylaşsın. Moto və ya velo vlog fərqi yoxdur. Səyahət ola bilər. Səyahət yox, moto velo video. Yoxdur. Yoxdur da mən səyahət çəkmirəm axı. Mən də moto velo çəkirəm. Var, məsələn Tərlan var, buradan salam olsun. Tərlan var, amma o da 3-4 ay qabaq axır dəfə paylaşıb. Bizdə belə bir şey var ki, YouTube Azərbaycanda belə bir şey var ki, həvəsə düşürlər, 1 ay içində 5 dənə video paylaşırlar. Bir də görsən 1 il sonra yoxa çıxır. Elə biri də mən. O öldürür. Daimi şey. Azər gələn həftə bir dənə challenge çəkək. Gedək, kim ən çox dayanmadan jim vuracaq və ya kim tonik vuracaq. Belə bir dənə video. Nə deyirsən? Sən 3-4 dənə video mövzusu tap, biz hamısını çəkək. Birini sənin kanalında paylaşaq, birini mənim. Növbəli şəkildə. Həqiqətən də şey bir şey. Amma bunu çağırma. Paylaşım eləyək də. Həm sən bir video, həm sən kanalda paylaş, həm də mənim O da olar, ikili hə. paylaşım. O da olar. Hə. Təzə özəlliyidir YouTube-da. İkili paylaşım yaxşıdır. Bu da müftə yeməyə. Müftə yeməyə gəlir. Kamera tapar. Kamera tapmaq mənlidir. Bu səkə. Amma bütün videolarda özümü blurlayacağam. Bax istəməsən də blurlayacağam. Təzəvvürlə yalvarır ki, mənim üzümü göstərin. Səsimi də incəldəcəm ki, qoy tanımasınlar. Peyman bilir də. Azərbaycan Hə, yəni içində çıxmışdı. Mən eləmə. Şillə girib onu da paylaşacağam. Ha ora çıxmışdı, qalxışmışdı, boşdu şillə fırladı. Bizi Sadıq sarır da. Onu atasam sən axşam WhatsApp-da cırlasın. Oyla YouTube karyeram bitdi. Başlamışdı. Amma sonra burada pranklar çəkildi. Gecə saat 12-də camaat sadı qorxusuzlar. Əhməd ağ paltarda taxıb camaatın üstünə. Özü Amerikada zətdə hiss edir. Olmayacaqsınız kim? Bir dəqiqə bağışlayın. Zat sən gelir. Hə, Nizam. Salam. Pul istəyəcək bu. Pul istəyəcək. Be. Hə. Qardaşım, mən indi bir sən necə bir nəfər var. Mən yoxam. Şeydir, filmlər zətdə çəkir. Qardaş gəldi. Hal-hazırda film çəkəcək mən bax elimdən. Mən heç bir gələ bilmirəm. Adınız nədir? Kameraman zat gəlir. Əla. Bildi nə görə? Ha, hazır. Sonlandır da. Videonu burada sonlandırırıq. Heç bir şey lazım deyil. Çörəkdən qalmaq. Yo. Başqa məsələ. Yoxsa elə yaxşı şeylər. Ala tüm xırığında deyir qalmışam, hər şey al gətir, patenlik al gətir. Mən tüm xırığı birinci dəfə də eşidirəm belə. Nəysə video şey eləyəndə mən də paylaşaram. İzləyərlər. YouTube-da olacaq. Hə, heç nə. Biz də Elə qardaşım bir şey. hə, Sametəcək film olacaq. paylaşacağam, izləyərsiniz. Sən də paylaşacaqsan. Sən də bizdə paylaşırsan. Heç nə, mən keçirəm indi velosipedə.